Müğənni fəaliyyəti ilə məşğul olan Asiya Məmmədli sevgilisi tərəfindən döyüldüyünü iddia edib. Publikas xəbər verir ki, Asiya Məmmədli Milli Azı açıqlamasında bildirib ki, sevgilisi Emil Babayev adlı şəxs tərəfindən döyülüb. Onun sözlərinə görə dəfələrlə Emil Babayev tərəfindən hücumlara məruz qalıb. Sonuncu dəfə isə onun tərəfindən döyülüb və hətta Emil Babayev onu bıçaqlamaq da istəyib. Digər şəxslərin müdaxiləsindən sonra isə bunun qarşısı alınıb. Hazırda ağır xəsarətlər aldığını bildirən müğənni xəstəxanaya yerləşdirildiyini qeyd edib. Kirvəsi Veysel'dən gəlir məni bu vəziyyətə salır, yenə döyüb, heç kimdən qorxmuram deyir. Mənim arxamda duran var, getməyin sən deyirəm. Hələ səni bıçaqlayacam, axşam yenə məni döyəni bıçaqlayırdı. Qoymadılar yanında ki, dostlarımız pis vəziyyətdəyim, mən dəfələrlə şikayətə müraciət xəstəxanalarım. Yenə baxan yoxdur, mən bu adamı istəmirəm, həyatımdan çəkilsin. Dözə bilmərəm, mənim 2 evladım var, mənə ölməkdən çatdırıb. Mən bu vəziyyətdə dözə bilmərəm. Bütün cəmaat içində biabır olmuşam. Polisləri söyür, təhqir edir, heç kimdən qorxmadığım deyir. Xahiş edirəm sizdən, bu adam haqqında tədbir görün.